Qardaş, axşamınız xeyir. Bugün sentyabrın 11-i, saat 5 tamam. Videonu çəkirəm. 250 baş heyvandır qardaş. Gördüyünüz bak 250 baş heyvan satılır. Birinci, ikinci qarına şişəklər. Buyurun dostlar, baxın. Heyvandakı özü təcili satılır yer dərdindən. 250 baş heyvandır. Buyurun baxın qardaş. Kış kış kış. 250 baş heyvandır qardaşlar. Buyurun baxın. Hamısı bal deyib bal. Görünə gözəldi heyvan. Görünə gözəldi. 250 baş heyvandır qardaşlar. Buyurun baxın. Şom da satılır. Səhifədə də əlaqə nömrəsi olacaq. Kimlər istəsə əlaqə saxlasın. Buna bax, hamısı baldır. Hamısı doğmamış şişəklərdir. Buna baxın.